Göyçaydə yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Nizami və Mikail Müşfiq küçələrinin kəsişməsində qeydə alınıb. Hyundai markalı mini avtomobili hərəkətdə olarkən idarəetmədən çıxıb və yol kənarındakı ət dükanına çırpılıb. Yaralılar dərhal təcili yardım avtomobili ilə Göyçay mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan sorğuya cavab olaraq bildirilib ki, sentyabrın 2-sində saat 00:00 radələrində Göyçay şəhəri ərazisində Murad Abdullayevin idarə etdiyi Hyundai markalı avtomobili idarə etmədən çıxaraq xəsarət çırpılıb. Nəticədə sərnişin 2003-cü təvəllüdlü Rəşad Süleymanov sınıq xəsarətləri alıb. Sürücü, eləcə də digər 3 sərnişinə tibbi yardım göstərilərək ambulator müalicə üçün evə buraxılıb. Faktla bağlı araşdırma aparılır.